Bak Azim, geldi evimize. Bak, sevgimizin meyvesine. Gözleri mənə oxşayır. Ama görən deyir ki, hamı Orxan oxşayır oğlu. Orxan, balamızı qucağa almayacaksan, oynatmayacaksan onu. Axı, bu uşaq sənə ata eləyib Orxan. Niye belirirsen? Utanmırsan. Bir yaşından utanmırsan. He? Cevap ver de. Heddimi aşma. Ben heddimi aşmıram. Heddimi aşmıram. Bana cevap ver. Utanmırsan niye belirirsen? Niye? Ah niye? Anar bunlarla danışır. Göbekesi ne demektir? Niye mən demem sən əvvəlcədən? Mən de başa düşə bilmirəm. Sən kim mən de pis vəziyyətdəyim. İçim var, soyutmayın çaylarınızı. Muş olsun. Anar. Nerminle görüşmeyeceksin ha? Kız bayağıdan sen yolu bu göz değil. Necə yəni qisas alacaq? Qisası necə alırlar? Yox, inanmıram Sərxan belə boş şeylərin dalınca düşsün. Sən qadınsan, oğlunu... Bağışla, ben elə demək istəmədim. Amma Sərxana haqq vermək üçün deyirəm. Sən qadınsan, dalınca düşməzsən... Düşərəm Alina, düşəcəm də. Hər kimdirsə od qoyacam ona. Mənim qızım sabaha hazırlaşır. O qədər gözəl paltarlarım var ki, bilmirəm hansını giyinim daha gözəl görsəm. Kızım, bunları niye böyle tökmüşsün? Ne olup ki? Bu qəşəng paltarlardır. Məncə də. Bu da qəşəng. Bax ana, o qədər yuyulub ki, rəngi bozar. Bəlkə bu da qəşəng. Üstündəki ləkələri görürsən. Bu. Ya bunlar. Hansıdır qəşəng? Bilsən ora necə qızlar gəlir. O qızların yanında mən bunları giyinsəm gərək başqa işdə işləyim. Neysə. Sevgi qızım, dünyada o qədər insan var ki, əyninə giyməyə heç paltarı yoxdur. O qədər paltar var ki, içində insan yoxdur. Nə olur ki? Sən bunların qədrini bilin. Yaxşı. Nazlı! Nazlı!
Həss onu xanım. Mən səni çağırmışdım ki. Hə, çağırmışdım. Nəsə, ürəyim istədi çağırdım da. Xoşuma gəlmir? Yox, xoşuma gəlir. Əsas o da ürəyiniz mən istəyir. Az, sən nə gündəsən? Nə var az sırtıq kimi üzümə gülürsən? İtir buradan. Adamın qüruru olar. Qüruru. Hə, yaxşı, yaxşı. Çıx bayra, itir gözümdən. Belə-belə işlər. Əzizim, niyə danışmırsan? Sevinmədən oğlumuzu görməyə. Səma, sən də buradasan. Bağışlayın. Yoldaşımla oğluma başım qarışıb, səni unutdum. Uşağı görməyə gəlmişsən, oynatmaq istəyirsən, bax. Deyirəm, həyatda baladan gözəl nə ola bilər ki, insan üçün? Məyin, sakit dur. Vay, yadımdan çıxdı. Ay, qız. İşitdim ki, uşağın doğulanda ölüb. Məyin, sakit dur, dedim. Mən nə eləmişəm? Axı, siz mənə nə pislik eləmişdiniz? Axı, niyə? Niyə görə bu vaxta qədər mənim gözlərim belə bağlı olub? Daş çay gətirim sənə. Yaxşısan oğlum. Kənan, oğlum. Bilmirsən, ataşı axır vaxtlar nə olur? Bilmirəm. Yəqin bu yaxınlarda bilərik. Danışa bildin atanla? Dedin atana her şeyi? Biraz yavaş danış, eşidəcəklərin hamısını. Başa düşmədim.
onları eşitməklərindən qorxursan, onda mən niyə bura gətirmisən? Hə, Anar? Cavab ver də. Məni bura ələ salmaq üçün gətirmisən? Ayla, onu demək istəmirdim. Bu məsələnə oturub sakit danışarıq. Belə dava eləməklə heç nə həll eləmək olmur. Onda mənə söz ver ki, atana hər şeyi deyəcəksən. Ayla, onu demək istəmirdim. Sakit oturub bu barədə danışarıq. Hər şeyi dalaşmaqla həll eləmək olmur axı. Onda mənə söz ver ki, atana hər şeyi danışacaqsan. Danışacağım. Hə. Əlbəttə danışacağım. 55 manata evə bazarlıq eləyərəm. 10 manat Sadəgülün borcundan verərəm. 10 manat da qoyaram qırağa. Sevginin cəhz bulu. Ay kız Sema, ne oldu sana? Eşi boş ver de. Dağılan olup giden gelipti de. Sen de. Benim bestim. Ne diyorum Yorhan? Tural yanında dur. Ev yok. Çok geçmez biri dolar. Ama sen kınamıram ya. Uşak itkisi yaxşı şeydir. Herden fikir yaşandaki Kamran balama nesi olur? Yürüyen partileri ben dözə bilmərəm. Ağaz, nə haralıyırsan? Qudurmusan? Bu ev mənim evimdir. Eşitdin? Tezliklə sən bu evdən rədd olub çıxıb gedəcəksən. Getməsən, sənin başıma oyun açacağım. Eşitdin? Bu evden rədd olup çıxıb geçsin. Gelişmə lazım. Sen yaxşısan. Məni rədd ol get buradan. Sən də. Uşağı ölüb başsağlığı vermək istədim. Yenə günahkara. Sevgi bunu çok beğenir. Çok sevinir. Salam hanım. Salam, hoş gelmişsiniz. Bağışlayın, bu paltar neçiyedir? Bu paltar 300 manattır. Bəs bu? Var. Bu xanım 100 manatdır. 30% indirim var, 70 manat olacaq. Doğrudan. Bu da pis deyil. Onda mən elə bunu götürərəm.
Onda gelen ölçünü değil mi lan? Hüseyin'e kubba. Çal, çal. Demeli bu benim efendi. Ay ya Allah. Çok çok. Ha anacığım. Balaca Kamran. Ne? Adam adı takmadın. Kamran. Neydi mi olur? Orhan atasının adı hem de ailemizin büyüğü de. Bir tane de kızım olar adını Esmer koyalım. Can can. Ahır ki Orhan'ımın da babasını gördüm. Orhan'ım ve benim oğlumuz. Bağışla kızımı. Sevindiğimden hiç bilmiyorum ne danışıram. Yok. Danışın. Normal danışmamız. Sevinmelisiniz de. Alo. Ne var mı? Niye gelmişsin yine? Ha? Yaxşı. Gelirim. Yaxşı. Çayımız da geldi. Dedim artık nişanın vaktidir. Büyükler öz kararını verenden sonra küçüklere söz demeye ihtiyaç yoktu. Şehriyar, nişana hazırlaşın. Bir şeye tercih edeyim. Bu anar Hansure'yle bu kızı götürüp getirip kendi. Ay Şehriyar. Akın ben sana dedim de. Bu kız anarın dostunun bacısı kızıdır. Uşağı ona tavşırırlar ki göz olsun onun üstünde. O da indi buna gelmeli olur. Götürüp onu getirip özü yanında. Ne neyini tek koymamalıydı. Burada ne var ya? Nece olsa da getirmemeliydi ve salam. Kızı özüyle kendine getirir. Sabah bu kentte ne diyorlar? Adama vedire koşarlar, vedire. Düşünürdüm. Oğlumun oğlular.
Nevem olar, əzizləyərəm, oynadaram onları. Sərxan, düşünürdüm mənə nənə deyərlər. Heç oğlumu gözü dolusu görə bilmədim. Aldılar məndən onu. Aldılar məndən onu, Sərxan, aldılar. Yaxşı, yaxşı. Bu barədə səndən danışmışdıq. Özü bu qədər əziyyət vermə. Fikirləş ki, əgər oğlum burada olsaydı, səni bu vəziyyətdə görsəydi, nə olardı? Çox pis olardı. Sərxan, bilirəm bunları. Bunların hamısını bilirəm. Amma özümdən asılı deyil. Özümdən asılı deyil, axı. Nuş olsun. Kamran, yenə məni niyə çağırmısan? Niyə həddimi aşırsan? Mən həddimi aşmıram. Həddini aşanları yerini göstərmək istəyirəm. Hə, sən mənə cavab vermədin. Sən o şərəfsizlə evlənirsən? Hə. Mən ona ərə gedirəm. Mən istəmirdim. Sən məni məcbur elədin. Özündə peşman olacaqsan. Sən hansı yüzünə yenə gəlmişsən bu evə? Kim hesab edirsən sən özünü? Hansı ixtiyarla tutsaqlayırsan məni? Yadıva salım ki, mən sənin həyat yoldaşınam. Və uşağın anasıyam. O ixtiyarla da səni saxlamağa haqqım var. İndi sən mənə başa sal görüm, bizi atıb hara geçsin, ha burada? Bir sənə nə var? Sən də, uşaq da istəyirsiniz qalın burada, nə qədər istəyirsiniz qalın. Amma mən səma ilə gedəcəm. Xoşuva gəlsə də, gəlməsə də. Anar, nə gözdür səni, niyə dinmirsən? Deyəcəm. Nə vaxt? Elə indi, keçib bir yerdə deyərik. Avala, burada niyə yanmısınız? Keçin içəri, qonşular səhv başa düşər axı. Ana, bu qız bilmir. Sən ki bilirsən, qonşular sonra söz eləyəcəklər hər şeyi. Bilirəm, ana, bilirəm. Elə bizi sənin yanına gəlirdik, sənə vacib sözümüz var. Hə, nə sözdür o elə, səni narahat edir, bala. Ana, mən yalan danışmışam. Nə yalan danışmışam, bilirəm. İstəmirəm ki, bu yalan uzansın, ana. İstəyirəm, hər şey mənim özümdən işləsiz. Hə, digərim. Əslində, mən Aylanı bura sizlə tanış eləməyə gətirmişdim. Ana, biz nişanlanmışıq. Nazlı! Eşitmirsən? Mən üz qarası deyiləm. Əgər bu evdəyəmsə, Samirin yanındayamsa, mən Samirin namusu sayılırım. Sən heç vaxt bu evdə gəlin olmayacaqsan. Eşitdin? Sənin Samir ələyavı yığışdırdı, gətirdi bu evə. Heç qohum əqraban da dalında durmurdu. Sən ancaq bilmədin, qudurdun. Mənə yazığınız gəlmir, gəlməsin. Heç olmasa qucağındakı uşağa hürmət edin. Bax, uşağına bir bax. Uşağın da özü oxşayacaq da. Anası necə, balası da elə. Bəstirin! Boğazı buludur. Danışanızı bilin. Az götür uşağı çıx bayra da başım ağrıyır. Uşağımı da götür çıx bayra. Səsi başıma düşür.
istemezdim artık. Danışınızda fikir verin. Siz de bizim kimi birbirinizi sevdiğiniz. Bağışla beni Nazlı. Bağışla. Özünüze yazığınız gelsin, sizi de öldürün. Başa düşmeyin lazımdı ki oğlunu yitirip. Teselli.